BMT'nin Qaçqınlar Üzrəli Komissarı Nazirindəki nümayəndəliyinin xarici əlaqələr üzrə baş müşaviri Səfər Ağayev. Bugün gəlmişiz deməli Bərdədə. Bəli, Yaponiyanın Fuji Optical şirkəti BMT'nin Qaçqın Agentliyi və Qaçqınları Məcbur Köçürən İşlərinə Dövlət Komitəsinin dəstəyi ilə artıq neçənci ildir ki, Azərbaycanda belə missiyalar həyata keçirilir. Bu artıq 7-ci missiyadır. Ötən 3 gün ərzində biz Ağdam rayonu Buzanlı qəsəbəsində 1700-dən artıq məcburi köçkün və yerli əhalidən göz müayinəsi aparılıb və ödənişsiz eynəklər paylanıb, yüksək keyfiyyətli eynəklər paylanıb. Növbəti 3 gün ərzində biz Bərdə rayonunda məcburi köçkünlər üçün salınmış bu qəsəbədə işləyəcəyik. Eyni qaydada məcburi köçkünlər göz müayinəsindən keçdikdən sonra ödənişsiz yüksək keyfiyyətli eynəklərlə təmin olunacaqlar. Çox sağ olun, təşəkkür edirik. Əziz izləyicilər, məcburi köçkünlər bura Bərdə rayonunun 588 866 sayılı qəsəbədir. Burada məcbur köçkünlərdir. Gəliblər, Yaponiyadan gəlib, deməli, eynəklər verirlər burada. Bunlar vətəndaşlardır, xacı. Vətəndaşlar məcbur köçkünlər gəlib, eynəklə təmin olunacaqlar. Bura 866 sayılı qəsəbədir. Vətəndaşlar eynəklə təmin olunurlar. Sağ olun, hələlik edin.